Azərbaycanın xalq şairi, İstiqlal, Azadlıq carçısı Xəlil Rıza Ulutürk'ün anım günüdür. Anım mərasimində rayonun mədəniyyət nümayəndələri, şairin yaxın qohumları iştirak edib, abidə önünə gül çiçək dəstələri qoyulub. Çıxışlarda bildirilib ki, Xəlil Rıza'nın həyat yolu hər bir vətəndaş üçün örnək olmalıdır. Şairin Azərbaycanın müstəqilliyi uğrunda fəaliyyətindən, poeziyasından, gələcək nəsillərə örnək ola biləcək vətənpərvərliyindən danışılıb və yaddaşlara həkk edilən şeirləri səsləndirilib. O da qeyd olunub ki, Xəlil Rıza Ulutürk'ün oğlu Təbriz Xəlil bəyi Azərbaycanın suverenliyi uğrunda canından keçərək şəhid olub və ölümündən sonra ona Azərbaycanın milli qəhrəmanı adı verilib. Xəlil Rıza Ulutürk'ün vətən eşqi bir daha tədbir iştirakçılarına xatırlanıb. Xəlil Rıza Azərbaycan xalqının yaddaşındadır. Nə qədər ki Azərbaycan var, Xəlil Rıza da bizlərdə yaşayacaqdır. Xəlil Rıza Ulutürk Azərbaycanın taliyində doğrudan da bir tarixi hadisə idi və düşünürəm ki, onun üsyankar poeziyası dünən də olub, bugün də var və sabah da Azərbaycanın taliyində mühüm bir rol oynayacaq. Xəlil Rıza Ulutürk 21 oktyabr 1932-ci ildə Salyanda anadan olub. İki saylı şəhər orta məktəbində təhsil alıb. Salyan şəhər kitabxanasının ədəbiyyat dərnəyinin üzvü olub. 1948-ci ildə Abşeron adlı ilk şeirini yazıb. 1949-1954-cü illərdə Azərbaycan Dövlət Universitetinin Filologiya Fakültəsinin Jurnalistika şöbəsində təhsil alıb. 1950-1960-cı illərdə Azərbaycan Pedagoji Universitetində baş müəllim işləyib. 1954-cü ildə Azərbaycan Dövlət Universitetini bitirən Xəlil Rıza əmək fəaliyyətinə Azərbaycan Qadını jurnalı redaksiyasında başlayıb. Xəlil Rıza Ulutürk'dən aylarla danışsan bitməz. 1994-cü il, iyunun 22-sində bədii yaradıcılığının barlı bəhərli çağında şairin vətən eşqi, xalq məhəbbəti ilə çırpınan ürəyi döyünməkdən qaldı. Allah rəhmət eləsin.